Heydər Əliyev Beynəlxalq Aeroportu oktyabrın 27-sindən 2025-ci il martın 30-sına dək qüvvədə olacaq payız-qış uçuş cədvəlinə keçir. Bu mövsümdə bəzi istiqamətlər üzrə uçuş qrafikində dəyişikliklər ola bilər. Yeni mövsüm çərçivəsində Bakı Hava Limanından 18 aşağı büdcəli olmaqla 39 aviaşirkət 80-ə yaxın istiqamətə, o cümlədən məşhur turizm və işgüzar marşrutlara uçuşlar yerinə yetirəcək. Bu uçuş mövsümündə Maldivlərin paytaxtı Maliyyə yeni istiqamətlər sırasındadır. Eyni zamanda Aktau, Ciddi, Doha və Küveytə reislərin sayı artırılıb ki, bu da sərnişinlərə daha çox və rahat səyahət imkanları təqdim edir. Qış mövsümündə təhlükəsiz və fasiləsiz fəaliyyətin təmin edilməsi məqsədi ilə hava limanında kompleks hazırlıq tədbirləri də həyata keçirilib. Qarın təmizlənməsi, kimyəvi reagentlərin yayılması üçün avadanlıqlar tam istifadəyə hazır vəziyyətə gətirilib. Uçuş enməz olağının, avtomobil yollarının və piyada sahələrinin təmizlənmə tezliyi artırılıb. Pilləkənlərə və panduslara sürüşməyə qarşı xüsusi lentlərlə təchiz edilib. Bundan əlavə yarana biləcək nasazlıqların qarşısını almaq üçün yarım stansiyalar, işıqlandırma sistemləri və dizel generatorlarının diaqnostikası aparılıb. Bizim əsas prioritetimiz sərnişinlərimizin hər mövsümdə ən yüksək rahatlıq və təhlükəsizlik standartları ilə təmin olunmasıdır ki, hər bir səyahət onlar üçün yalnız asan və rahat başlamasın. Eyni zamanda təcrübələri xoş və yadda qalan olsun, deyə aeroportun direktoru Teymur Həsənov bildirib. Sərnişinlərə reyslər barədə ən son məlumatları aviaşirkətlərin rəsmi saytlarından izləmək və gözləmə vaxtını minimuma endirmək üçün mövcud onlayn xidmətlərdən faydalanmaq tövsiyə olunur.